Azərbaycan şəxsiyyətinə salam. Qarabağa Ermənistan Xarici İşlər Nazirinin səfəri təbii ki, qeyri-qanunidir. Bu, bəlli məsələdir. Və digər tərəfdən, məhz bu səfərin təxribati xarakter daşıması da göz qarşısındadır. Belə təəssürat yanır ki, ermənilər hər bir halda Qarabağda hələ də özlərini hiss eləmək istəyirlər. Amma bunun hələ sonrası var. Hər halda ölkə başçısı İlham Əliyevin keçirdiyi müşavirədə dediyi kimi dəmir yumruq yadlarından çıxmasın. Konkret cavablar özünü çox gözlətməyə bilər. Real intervyuda Demokratiya İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə ilə bu istiqamətdə danışma niyyətim var. Çingiz, mənə hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. İstər hüquqi nöqteyi nəzərdən, istər siyasi nöqteyi nəzərdən, ümumiyyətlə, istənilən müstəvidən baxanda belə başa düşmək olar ki, Ara Ayvazyanın Qarabağa səfəri sırf qeyri-qanunidir. Bunun arxasında nələr dayanır? Niyə görə? Bu, nəinki qeyri-qanunudur, əslində təxribat xarakterli bir səfərdir və əgər biz prosesləri izlədikcə, baş verən Ermənistandakı hadisələri göz önünə gətirdikcə, görə bilərik ki, bu Ermənistan auditoriyasına hesablanmış bir addımdır. Əslində bu səfərin heç bir hüquqi nəticəsi yoxdur. Amma onun noyabrda imzalanmış üçtərəfli bəyanatın ruhuna ziddir. Əgər biz bölgədə əməkdaşlığın, təhlükəsizliyin və birgə yaşayışın gələcəkdə istiqamətində işlər aparırıqsa, belə olan halda digər bir dövlətin, xüsusilə işğalçı bir dövlətin, Ermənistanın xaricdər naziri Ara Ayvazyanın Dağlıq Qarabağ ümumiyyətlə səfəri belə hesab edirəm ki, həm qeyri-qanunudur, həm təxribat xarakterlidir. Bu, əldə olunan sazişin ruhuna ziddir. Amma digər tərəfdən hüquqi tərəfini siz sual verdiniz. Bu, beynəlxalq hüquqa ziddir və Azərbaycan qanunvericiliyinə ziddir. Əvvəla beynəlxalq hüquqla bir dövlətin rəsmi şəxslərinin digər bir dövlətin ərazisinə getməsi təbii ki, həmin dövlətin Xaricilər Nazirliyi ilə razılaşdırılmalıdır. Siz fikir versəniz, bu Ara Ayvazyandan öncə də Ermənistan parlamentinin bir qrup dırnaqarası senatorları Qarabağa qanunsuz səfər etdilər. Baxmayaq ki, Azərbaycan dövləti onların səfərinə qarşı idi və sülh məramları bununla bağlı xəbərdar etmişdi, amma çox təəssüflər olsun ki, sülh məramlar onların Dağlıq Qarabağa gəlişində şərait yaratdılar. Bu halda da Ara Ayvazyanın ora səfərini sülh məramlar yasaqlamalı idi. Çünki onlar burada gələcəkdə birgə yaşayışı, sülhü və təhlükəsizliyi təmin etmək məqsədi ilə bu statusla bura gəliblər. Amma bilərəkdən ki, digər bir dövlətin məhz belə bir çılğın bir dövrdə, emosiyaların hələ sönmədiyi bir dövrdə bu regiona səfəri bu təxribat xarakterlidir və digər dövlətin, yəni Azərbaycanın təbii ki, kəskin qınağı ilə nəticələnəcək. Bu baxımdan həm də Ara Ayvazyanın Qarabağa səfəri Azərbaycan qanunvericiliyi ilə, Azərbaycan dövlət sərhədlərinin pozulması ilə bağlı cinayət məsuliyyəti yaradan hallardan biridir. Və mən elə hesab edirəm ki, elə Azərbaycan Respublikası prokurorluğu məhz bununla bağlı da cinayət işi başlamalıdır. Və bu cür səfərlərin qarşısı alınmalıdır. Necə ki, siz qeyd etdiniz, cənab prezidentin keçirdiyi, hökumətlə keçirdiyi son müşavirədə cənab prezident bu məsələyə toxundu və bildirdi ki, biz hələlik Xaricilər Nazirliyi səviyyəsində buna öz etirazımızı bildirmişik, amma ağıllarını başlarına yığsınlar, dəmir yumruq hələ durur və əgər gələcəkdə bu cür qanunsuz səfərlər davam edəcəksə, biz digər adekvat tədbirləri görməyə məcbur olacaq. Və belə hesab edirəm ki, cənab prezidentin dilindən səslənən son bu bir cümlə, iki cümlə olduqca kəskin bir ifadədir. Bu, həm sülh məramların onun noyabr sazişinin müddəalarına uyğun fəaliyyətinə yönələn, bir belə deyək, fəaliyyətinə uyğun gəlməyən hərəkətlərdən çəkinməyə yönələn bir fikirdir. Həm də Ermənistana çox ciddi xəbərdarlıqdır. Sizdə elə təəssürat yaranmır ki, məhz Ara Ayvazyanın Qarabağa səfəri eyni zamanda Azərbaycanı nəinki qıcıqlandırmağa, söhbət siyasi müstəfədə qıcıqdan getmir, eyni zamanda konkret olaraq hansı addımları atmağa sövq etmək üçün nəzərdə tutulub. İstər həmin o dəmir yumruq və biz o dəmir yumruq deyəndə hamımız bilirik nə nəzərdə tutulur, istərsə hansısa bir başqa konkret olaraq real görünə bilən addımlar nəzərdə tutulur ki, erməni tərəfi bundan bizə qarşı istifadə eləmək niyyəti gülsün. Bilirsiniz, belə hesab edirəm ki, daha çox Ermənistanda baş verən siyasi proseslərə təsir etmək niyyətindədir və Ermənistan hələ Azərbaycan tərəfindən aldığı zərbədən ayrıla bilməyib. Heç yaxın 15-20 ildə də ayrıla bilməyəcək. Çünki Ermənistanın hərbi potensialının 80% darmadağın edilib və bilirsiniz ki, ölənlərin sayını hələ də gizlətməklə məşğuldurlar, sanki dövlət sirridir və Paşinyanın Təhlükəsizlik Şurasının iclasına
Qarabağın dırnaqarası rəhbəri Arayik Artunyanın dəvət olunması və o onun özü ilə bərabər kürsüdə əyləşdirilməsi və eyni zamanda oradan qayıtdıqdan sonra Arayik Artunyanın müdafiə nazirini və maliyyə nazirini yenidən Qarabağda təyin etməsi və eyni zamanda səngərlərə getmək və müdafiə istehkamlarının qurulması ilə bağlı hərbçilərlə görüşü mən elə hesab edirəm ki, bu Paşinyanın belə deyək bir gedişidir və Arayik Artunyanın əli ilə Ermənistana göstərmək istəyir ki, hələ bizim ordumuz ordadır və biz hələ müdafiə istehkamları qururuq, hər şey yaxşı olacaq və s. Amma ağlı başında olan istər erməni, istər fransız, istər digər millətin nümayəndələri, hansılar ki, Ermənistanın yanındadırlar, onlar görməli və bilməlidirlər ki, bu proses artıq geridə qalıb, Azərbaycan dövləti zəfər qələbəsini çalıb və Azərbaycan dövləti öz ərazisində, beynəlxalq hüquqla tanınan özünün ərazisində, o cümlənin Xankəndində də hər hansı bir qanunsuz hərəkətlərin reallaşmasına və yaxud da yenidən müharibənin alovlanmasına imkan verməyəcək. Bunu bizim gücümüz, qüdrətimiz çatır və eyni zamanda beynəlxalq hüquq da necə ki 44 günlük müharibədə Azərbaycanın tərəfində idi və biz torpaqlarımızı işğaldan azad etmək üçün BMT-nin 51-ci maddəsinin nizam nizamnaməsini rəhbər tuturduq. Yenə də həmən nizamnamə qüvvədədir və həmən hüquq Azərbaycanın üzərindədir və biz istənilən an yenidən o əraziləri həm terrorçulardan, həm işğalçılardan, həm də bu qeyri-qanuni hərəkət etmək istəyən, səfər etmək istəyən insanlardan azad etmək hüququnu özlərimizdə saxlayırıq. Düz beynəlxalq müstəvidən, beynəlxalq hüquq müstəvisindən baxanda Ermənistan Xarici İşlər Naziri elə bir insan deyir ki, ona tutalım persona non grata elan eləyəsən ki, onun Azərbaycana giriş yasalı. Yəni, o bizim üçün lazım olmayan bir fiqurdur əslində qalsa Azərbaycanın ərazisində. Və eyni zamanda dediyiniz kimi, məhz Erməni Xarici İşlər Nazirinin Qarabağa səfəri daha çox daxili auditoriya üçün planlaşdırılıbsa, nəzərdə tutulubsa, onda fakt belə çıxır ki, məhz ermənilər Ermənistan özü, Ermənistan rəsmiləri konkret olaraq Azərbaycanla hansısa bir mübahisəyə girməkdənsə daha çox ölkə daxilindəki problemləri bu səfərlə həllənmək istəyir. Bəli, təkcə bu səfər deyil, Təhlükəsizlik Şurasına Arayik Artunyanın dəvət olunması. Yəni, onlar bir tərəfdən deyirdilər ki, bu Ermənistan bu işlərə müdaxilə eləmir, amma müharibə zamanı gördük ki, məhv olanların demək olar ki, hamısı, böyük əksəriyyəti Ermənistandan səfərbər olub, orduya çağırılanlardır. Və indi də əgər bu məsələlərə müdaxilə etmirsə, Arayik Artunyanın Yerevana dəvət olunması, Təhlükəsizlik Şurasının iclasında iştirakı nə məqsəd güdür? Bu Paşinyanın bir belə manevrləridir və Paşinyana qarşı bilirsiniz ki, ölkədə çox ciddi istefa tələbi ilə partiyalar, nə bilim mən, digər köhnə orduda olan generallar və s. və ictimai heyət nümayəndələri aksiyalar keçirdilər və bu davamlı aksiyadır və Paşinyan bununla sanki onların könlünü almağa çalışır. Yəqin Paşinyan özü də başa düşür ki, bu cür səfərlər tam mənasız səfərlərdir. Hətta mən sizə bir şey deyim ki, elə Ara Ayvazyanın səfərindən sonra bir informasiya da yayıldı ki, bu fake informasiya olar. Yəqin ki, Paşinyan cürət eləməz Qarabağa gəlməyə. Və güya Paşinyan da onun ardınca Paşinyan da bura səfər eləyəcək. Və bu cür məsələlər hamısı Ermənistan auditoriyasına hesablanır. Və bizim təhlükəsizliyimizlə bağlı hər hansı bir problem yoxdur. Və ayrı-ayrı qruplar var idi ki, zərərsizləşdirildi. Mən elə hesab edirəm ki, bizim Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevin, Əli müəllimin Moskvaya səfəri və üç tərəfli təhlükəsizlik xidmətləri rəhbərlərinin görüşündə məhz o terrorçu qrupların fəaliyyəti ilə bağlı məsələyə son qoyuldu. Yəni, yəqin Əli müəllim Azərbaycan dövlətinin mövqeyini çatdırdı ki, bu cür baş qaldıran 5-5, 10-10, 50-50 silahlı birləşmələrə qarşı biz heç nəyə gözləmədən dərhal zərərsizləşdirmə əməliyyatına başlayacaq və məhv eləyəcək. Artıq iki epizodda Xocavənd və Hadrut istiqamətində onlar məhv edildi və xeyli də əsir götürülüb. Bu baxımdan belə hesab edirəm ki, tək-tək arada bu pozuntular olsa da ciddi, hansısa belə bilək, böyük bir qarşıdurmanın yaranması qeyri-mümkündür. Çünki nə Ermənistanın, nə məhv edilmiş dırnaqarası Arsağın, Dağlıq Qarabağın buna gücü çatmaz. Amma burada sırf Paşinyan siyasi gedişlər etməklə öz ömrünü hakimiyyətdə uzatmaq, ona qarşı çıxan qüvvələri layihələşdirmək və gələcək addımlarını sanki bununla tənzimləmək ki, mən yəni erməni xalqının mövqeyindən çıxış eləyirəm. Hətta o Təhlükəsizlik Şurasındakı iclası zamanı onun mən qalstuğuna fikir verdim. O Ermənistanın bayrağından, rənglərindən hazırlanmış bir qalstuqdur və dövlət başçısına mən belə hesablayıram ki, bu cür cılız addımlardan istifadə etmək lazım deyil. Dövləti sevmək, milli maraqlardan çıxış etmək, xalqının yanında olmaq elə həm də bayrağı sinəsində gəzdirməkdir. O baxımdan amma bizi narahat eləyən bilirsiniz məsələlər nədir? Yeri gəlmişkən deyim. Laçın dəhlizindən çoxsaylı insanların Qarabağa gəliş-gedişi ilə bağlı. Mən o gün bir kadr gördüm. Böyük bir ot aparan maşın idi və o yoxlanılmadan buraxıldı. Heç kim zəmanət verə bilməz ki,
o tayaların altında silah sursat keçirdi və çoxsaylı insanların ora gəlişin qarşısı alınmalıdır. Yəni, digər dövlətin vətəndaşı, istər Azərbaycan kimi rəhbərlikdə olan, istər sıravi Ermənistan vətəndaşının ora gəlişi yasaqlanmalıdır. Və burada sülh məramlılar çox təəssüf ki, humanistlik göstərirlər ermənilərə, şərait yaradılar. Amma bu cür gedişatla mən elə hesab edirəm ki, Qarabağa daha çox cinayətkar ünsürlərin gəlməsi reallaşa bilər. O baxımdan biz Laçın dəhlizində də işlərimizin tənzimlənməsi üçün yəqin ki, sülh məramlarla və Rusiya ilə danışıqlar aparılmalı ki, o müşahidə məntəqələrində nəzarət həm də Azərbaycan tərəfindən həyata keçirilsin. Və qısa olaraq bir məqamı da istəyirəm sizə də dəqiqləşdirim. Paşinyanın bəlli məsələsi ki, qeyri-adekvat addımları çox olur. Öz səhvi də öz başında çatdırır. Bəli, birinci dəfə deyil. Hə, birinci dəfə deyil. Birdən Dağlıq Qarabağa səfər eləsə, qısa olaraq, necə təsəvvür eləmək olar ki, Paşinyan Qarabağa səfər eləmək istədi. Mən elə hesab edirəm ki, Moskvanın razılığı olmadan o bu addım ata bilməz. Aha. Çünki bugün Ermənistana tam rəhbərlik Moskvanın əlindədir. Hətta siz fikir verdinizsə, artıq Naxçıvanla Mehr arasındakı dəmir yolu məsələsinə də cənab prezident toxundu ki, dəmir yolu tamamilə Rusiyanın əlindədir. Yəni artıq o sahibkar Rusiyadır. Yolun çəkilməsində Ermənistan tərəf deyil. Və bu baxımdan Ermənistandakı proseslər də Moskva tərəfindən tənzimlənir və indi mətbuatda sizə məlumatlara görə yaxın günlərdə Moskvada bir yüksək səviyyəli görüşlərin keçirilməsi planlaşdırılır. Orada da yəqin bəzi məsələləri həllini tapacaq və Azərbaycan dövlətinin başçısı bu səfərdə iştirak edəcək də, mən elə hesab edirəm ki, Azərbaycan xalqının bugün müəyyən məsələlərdə tərəddüdləri var. Xankəndində, məsəl üçün, rus məramlarının hərəkəti, Xankəndinə saysız-hesabsız ermənilərin köçülməsi və digər məsələlərlə bağlı bu məsələlərdə nöqtə qoyulacaq. Bilirsiniz, bu o 28-30 illik müharibədən sonra 44 gündə əldə etdiyimiz zəfərlərin tam bərpası, təmin olunması və üstəgəl nəzərə alsaq ki, burada üçtərəfli saziş imzalandı. Bu hələ sülh sazişi deyil və o baxımdan proseslərin tənzimlənməsi üçün zamana ehtiyacı var. Cənab prezident hər şeyi nəzarətdə saxlayır və belə hesab edirəm ki, bugün bizim siyasi müstəvidə müzakirə etdiyimiz, təbii ki, milli maraqlarda müzakirə etdiyimiz məsələləri cənab prezident bizdən də yaxşı bilir və tam nəzarətindədir və yaxın vaxtlarda hər şey həllini tapacaq. Və mən inanıram ki, çox uzun zaman keçməyəcək Xankəndində yaşayan ermənilər də Azərbaycan vətəndaşlığını qəbul edərək Azərbaycan dövlətinin öz vətəndaşına yaratdığı normal və müsbət o layiqli həyat şəraitindən bəhrələnə biləcəklər. Minnətdaram sizə Gizmən. Çox sağ olun. Sağ olun. Həqiqətən də düşmən heç vaxtı həmin o dəmir yumruğu yadından çıxartmamalı. Çünki bu yumruq bir dəfə onlara çox qəşəng formada dəyib. Ümid edirəm ki, onlar bir daha bu yumruğun onlara dəyməsini heç vaxt istəməzlər. Məsləhət deyir. Salamat qalın. Əsas odur.